Gəlir yaxınlaşır ki, pul verirəm ki, yoxdur. Gəlir ayağından tutub neçə dəfə olub, yəni qoymayıblar mən getməyə. Narahat edirlər insanlar, qaraçılar. Bəlkə də gedib işləyə də bilərlər, bir iş tapa da bilərlər özlərinə. Ələ baxırlar, görürlər ki, bəs pulu var, sırası yaxınlaşırlar. O da yaxınlaşırlar, əl çəkmirlər. Bu kimi şikayətlər arxada qaldı. Paytaxt küçələrində hər addım başı rast gəlinən qaraçılarla bağlı tədbirlərə başlanıldı. Görünən odur ki, elə nəticəsi də olub. Əvvəllər təbii ki, daha çox idi. Daha çox bayram günlərində daha çox rast gəlindi və bu narahat edirdi hər birimizi. Lakin parklarda azad gəzə bilirik, yəni yaxınlaşmırlar. Artıq demək olar ki, azdılar, yoxdular. Əvvəllər çox olurdu, indi azdır. Seyrək rast gəlmək olur qaraçılara. Əvvəl lap çirəs, orusunsə çirəs sur idi. İndi yox. Bütün qabaq qaraçılar tökülürdü bura pul yığma, onu da qoymurlar. Görünür zəhmətimiz hədər getməyib. Artıq onlara az-az rast gəlinir. Çəkdiyimiz sujetdən sonra bu məsələyə nəzarət də gücləndirildi. Amma görünür elə bizim nəzarəti gücləndirdiyimiz məsələyə qaraçı baronları da nəzarəti artırıb. Özü də ki, qaraçılara yox, bizə. Hətta bizim sujetimizdən sonra Rusiyada yaşayan qaraçı baronları Azərbaycanı üst tutub və toplantılarda keçirib. Bunu özümüz də eşidəndə təəccübləndik. Bu barədə isə bizə reabilitasiya mərkəzlərinin birində çalışan həkim məlumat verdi. O bildirdi ki, səhhəti yaxşı olmayan qaraçı baronunun ölkəmizə üst tutması da elə çəkdiyimiz sujetdən sonra olub. Stavropol tərəfdən gəlmişdi, orada Sevirli Kafkas deyirlər, o var orada, oradan gəlmişdi. Onlar xeyir olsun bura gəlmişsiniz ki, bəs belə bizim yığıncağımız var orada. Hətta onlar bizim hazırladığımız sujetlə bağlı etirazını da müalicə həkiminə bildirib. Deyib ki, qaraçılar təbəqəyə bölünür. Ya dilənməlik, ya da uğurluq eləmək. Bizim deyir, xəmirimizi oynuruz, biz başqa cürə ola bilmərik. Amma baronlar nə deyirsə desin, bu ölkənin öz qanunları var və burada olan qaraçılarla bağlı tədbirlər davam etdiriləcək. Çünki qaraçı məsələsi göründüyü qədər də bəsit deyil. Bu böyük bir problemdir və həll olunmalıdır. Məsələni ancaq administrativ yolla həll etmək düzgün deyil. Təcrübə də göstərir ki, onların müvəqqəti saxlanılması, cərimələnməsi heç bir effekt vermir. Onların gündəlik qazancı o cərimələrdən dəfələrlə çoxdur. Bu səbəbdən də məsələyə kompleks yanaşılmalıdır. Qaraçılar qeydiyyatda olmadıqları üçün onların cinayət törədərkən tapılaraq məsuliyyətə cəlb olunmaları da çətinlik yaradır. Bəs bu problem necə həll olunmalıdır? İlk növbədə onlar şota götürülməlidir. Nəzər alsaq ki, onlar lider ətrafında birləşən qruplardır. Həmin o baronlarımı deyim, büyüklərimi deyim, onlarla ciddi söhbət aparılmalıdır. Amma müsahibimiz deyir ki, məsələ bununla yekunlaşmamalı. Milli Məclisdə müzakirəyə çıxarılmalıdır. Milli Məclisdə pay sessiyasına qaldırıla bilər və hesab edirəm ki, deputat həmkarları məni bu məsələdə dəstəkləyərlər. Çünki problem var. Qaraçılar nə qədər özlərinə güvənsələr də, əsas dövlətin gücüdür. Hər kəs onların baron deyib qüvvəsinə arxalandığı başçıları belə dövlətin qanunlarına qarşı çıxa bilməz. Pərvin İsmailova, Rahib Səfərov, Feyruz Rasimoğlu, Space, xüsusi olaraq hər həftə üçün.